Üzün cavanlaşdırılması və yaxud da ümumiyyətlə cavanlaşma dedikdə anti-aging nəzərdə tutarıq, yəni yaşlanmanın gecikməsi kimi. Bunun üçün fərqli prosedurlar istifadə olunur. Müəyyən biorevitalizasiyalar, mezoterapiya vasitələri və yaxud da ki, lazerlər istifadə oluna bilir və ya nəmləndirici, dərini daha da yaxşılaşdırıcı, fresh, yəni təravətləndirici vasitələr istifadə oluna bilər. Əvvəllər əslində o istifadə olunan materiala görə dəyişir. Yəni əvvəllər daha kimyəvi, daha sağlıq baxımından çox güvənli olmayan maddələr istifadə olunduğuna görə müəyyən riskləri var idi. Hal-hazırda günümüzdə sırf bu sonraki uzun müddət sonraki əmələ gələ biləcək yan təsirlər nəzərə alınaraq çox güvənli və sağlıq açısından son dərəcə güvənli və hiss olunmayan, yəni estetik olaraq da təbii, doğal bir görüntü verən maddələr istifadə olunur. Dolayısıyla bunun gələcək adına anti-aging ürünlərinin gələcək adına heç bir yan təsiri və ya qorxusu yoxdur.